ولله ما في السماوات وما في الأرض وإلى الله ترجع الأمور. و آسماندك و يردك ذاتلرن همسي خداي چيندر و تمام ايشلرني خداانين طرفنا رجوع ترلر. كنتم خير أمة أخرجت للناس تأمرون بالمعروف وتنهون عن المنكر وتؤمنون بالله ولو آمن أهل الكتاب لكان خيرا لهم منهم المؤمنون وأكثرهم الفاسقون. أي مؤمنلر سيزلر خلقلر هداية وإرشاد اتموچين إيورلن ملتلرن نهاية تيخشرا غدرسنغل سيز خلق يخشلق بلن أمر درسنغل وتلك إيشلردن من إدرسنغل وخداي إيمان گترسنغل وإگر أهل كتاب دا إيمان گترسلردي إلوتي أولورچين يخش بولردي Oların bəzileri mü'mindirlər və köfüsü fasıq və itaatdan çıxandırlar. Lən yəburruukum illə əzə və in yuqatilukum yuvallukumul ədbərə thümmə la yunsurun. Olar, sizə heç vaxt zərər yetirib bilməz. Məgər fəqət əziyyət yetirər. و اگر سیز بلن جنگ سلر اوندا ارقا اورلب قچارلر اوندن سان اولورا نصرت و یاریلق یوقدر. ضربت علیهم الذلت اینما ثقفو الا بحبل من الله و حبل من الناس و باؤوا بغضب الله وضربت عليهم المسكنة ذلك بأنهم كانوا يكفرون بآيات الله ويقتلون الأنبياء بغير حق ذلك بما عصوا وكانوا يعتدون. شلورني حيث زايد تفنفا Şolara xarlıq lazım edildi. Məgər Xudanın pənahində, ya müminlərin pənahində bolsalar, o surətdə onlara təərruz edilməz. Onlar Xudanın qadavına müstəhəq boldular. Və şolara həmişə xarlıq və pəslik lazım edildi. Onların xarlıqda zindəgi etməkləri şunun üçündür ki, onlar Allah təbərək və tealan ayətlərini kafir boldular və ənbiyalarını nahaq öldürdüler və şonun üçündür ki olur asi bolub həddən təcavüz etdiyən boldular. Leysu səvəə min əhlil kitab ümmətun qaimətun yətlunə ayətilləhi əna əl-leyli və hum yəsjudun. Əhli kitabların həmmələr dəngdəldir. Əhli kitablardan bir fərqə vardır, olur doğru yoldadırlar. Olur Allah təbərək və tealan ayətlərini, giyicən sağatlarını tilavət edib okuyarlar. Özlərdə xudağı secdə edib namaz okuyan hallarında. يؤمنون بالله واليوم الآخر ويأمرون بالمعروف وينهون عن المنكر ويسارعون في الخيرات وأولئك من الصالحين. Onlar Xudaya iman getirirler ve kıyamet günü iman getirirler ve yaxşılık bilen emrederler. Və tələkə işlərdən nəh edərlər, və xayr işə çaqqan bolarlar, və şolar salihinlərin cümləsindəndir. Və mə yəfəlu min xayrin fələn yukfəruh, və Allahü alimun bil muttəqin. Və olar, haysa bir yaxşı işin əncam bərsələr, olarını savabdan məhrum edilməz. والله تبارك وتعالى
پرهیزکارلار بلیندر.